Herkese salam, Öznet kanalına hoş geldinizsiniz. Dostlar, bugünkü videoda biz kısaca olarak internet hakkında danışacağız. Daha doğrusu mobil aplikasyonlar ve bazı siteler hakkında. Çünkü birçok kommentara görüyorum ki, "Mən filan sayta daxil ola bilmirəm", "Mən filan mobil aplikasyondan istifadə edə bilmirəm." Məsələ ondan ibarətdir ki, siz VPN-dən istifadə edirsiniz və ona görə də həmin saytlar sizdə açılmır. Həm saytlar, həm də mobil aplikasiyalar. Hal-hazırdakı olan məhdudiyyət yalnız sosial şəbəkələrə şamil olunur. Ona görə də əgər siz adi saytlardan istifadə eləmək istəyirsinizsə və ya həmobil aplikasiyalardan istifadə eləmək istəyirsinizsə VPN-i söndürmək lazımdır. Bu da məsələncə nominal olaraq sizə göstərmək istəyirəm ki, məsəl üçün ədəbinin geri al saytı gördüyünüz kimi yeniləyir məlumatı və tam olaraq normal qaydada açılır. Yəni heç bir çətinliyin burada yoxdur. Yəni solda da gördüyünüz kimi yuxarıda mən adi internetdən istifadə edirəm, nə Wi-Fi-dan, nə də ki, deməli VPN-dən. Sadəcə qazır sənin internetindən istifadə edirəm. Bu eyni olaraq mobil aplikasiyalarda da şamil olunur. Məsəl üçün hesab.az, yəni o da VPN-siz çalışır və yaxud bir çoxların istifadə etdiyi bir kart mobil tətbiqi, yəni məsəl üçün ədəbinin geri almaq üçün çək yəni, iskan edirsinizsə, normal qaydada adi internetlə istifadə edə bilərsiniz bu proqramı, heç bir çətinliyi yoxdur, yəni istifadə olunur və yaxud deməli istənilən digər bankın, məsəl üçün Beynaxar Bankın və yaxud Başabankın mobil aplikasiyaları da istifadə oluna bilər. O da VPN-siz çalışır. Ona görə əgər siz yəni ki onu açanda və yaxud saytlara keçid alanda açılmırsa və ya uğutən yəni, çətinlik yaranırsa sadəcə VPN-i söndürün, rahat istifadə eləyin, ondan sonra geri gərəkirsə, yəni, deməli VPN-in davam edə bilərsiniz. O cümlədə mobil operatorların da aplikasiyalı normal qaydada çalışır, yəni orada da heç bir məhdudiyyət yoxdur. Buna görə də onlardan da istifadə etmək üçün VPN-i yenidən söndürmək lazımdır. Dostlar, söylədiyim kimi olsun, başqa digər mobil tətbiqlər, yəni misal üçün ola bilər IVI və ya xud digərlə SMS Radar və ya xud digərlə istənilən digər, yəni mobil tətbiqlər, Bonus Plus tətbiqlərindən, yəni, məndə olan tətbiqləri söylüyorum, UmiCom misal üçün tətbiqlər, onlar hamısı VPNsiz çalışır. Yəni adi qaydada onlardan istifadə edə bilərsiniz. Bu qədər dostlar, ümid edirəm ki, məlumat sizin üçün faydalı oldu. Əgər hər hansı bir sualınız yaransa, komment olaraq qeyd edə bilərsiniz. Növbəti videolarda görüşməyə ümidlə.